Yeni bir reaksiya videosuna hoş geldiniz. Bugün Poppy Playtime Chapter 2'nin fragmanı yayınlandı. Bu fragmanda neler var onlara bakacağız. Ben videoya başlayana kadar sen aşağıdan bir like at. Like at gel. Trailerimizi Hooky Wooky adlı bir kanaldan izleyilir. Niye? Çünkü adam yok Türkçe altı yazılı edip. Azerbaycancasını gözlemirdim onsuz da. Yerde yatan bir Hugi. Bir el uzanır. Oyuncaktı. Bir el onu dokundu. Ve çeşti. Korkulu şeyler oldu. Hardan başlasam? Oo, təzə yerlər. Sən babatsan deyir deyəsən. Uduzmaq üçün çox bombasan. O nə də ilan da necə qoldalı o? Uy, bu düşmanın əli o yeşil əl. Təhlükədəsən. Bu düşmanın əli biraz uzundur. Bu düşmanın əli şey eləmir, qutarmır, əlinin sonu yoxdur. Əli hardan hara uzanır mı? Ana qonaqları sevməz. Elə bir ana var. Yeni bir oyun dostu. Sən nəsən ala? Çox uzun vaxt oldu. Budur boss. Chapter 2. Mən boss'u belə gözləmirdim əslində. Boss'u biraz da qorxulu gözləyirdim. Bu məni yolda qovalasa mən qorxmaram. Nazik-nazik, naşdiqimi taxıb yeri yerəm. Deyərəm, necəsin? Salam da vermərəm, başlayam. O qədər də qorxulu deyil. Yəqin örümçək qoymaq istəyiblər, sonra fikirləşiblər. Örümçək fobisi olan oyuncular bu oyuna şikayət edə bilər zat. Belə baxıram, bunun oyuncağın ana olma ehtimalı da yoxdur. Sifətə bax sən canı. 13 yaşlı qız uşağı sifət. 14 də ola bilər. Bir də əli görün hardan haradır. Baxın, əli belə gedir, gedir, gedir. Oradan hələ bir yuxarıda çıxır. Bunun əlinin bir gedişinə baxın. Baxın, bu bax, baxın, baxın. Hop, çəkdi. Oyun çıxsa da uşaqlar oynayan varam. Bilirsiniz, notebookum yoxdur. Hər hərəkətimizə şeydir, baxır. Diqqətli olsan, diqqətli olsan deyəndə bir dəqiqə, o əllər bizi şey qovalayacaq. Sən nə qəribə şeysən, ə? Çox uzun vaxt oldu. Chapter 2. Uşaqlar, bir tepki videosunun burada sonuna gəldi ki, siz bir videodan ayrılmadan qabaq, bir dənə like atın da, bir dənə like atın. İzləyib kesməyin, bir dənə like atın, elə kesin. Canımı sıxmayın mənim, canımı sıxmayın. Oldu uşaqlar.